Biz burada nağayırız. Biz burada torpağımızı istəyirik. Biz də yaşamaq istəyirik. Vətən müharibəsinə qalxanda gecə saat 2-də gəldirən Ruzi Bağırova apardılar. Getdi 3 ay vətənin keşiyində durdu. Amma hansı ki qaçdılar, gizləndilər, qanunu pavuskallar, pavuskalarını götürdülər, getdilər Əhəd Əbiyevin yanına, hərəsi 1000 manatdan verdi. Bu günləri bizə meydan oxuyurlar. Buna bir baxmaq lazımdır ki, bu devlət qanunundan idarə olunur, yoxsa Əhəd Əbiyevin göstərişlərindən idarə olunur. Daşkəsən rayon Xoşbulaq kənd sakini Sahib Məmmədzadə Kanal 13-ə müraciət edərək bildirir ki, həmin kənddə yaşayan Ruzi Bağırovla birgə əsasız yerə cərimə edilib və həmçinin Ruzi Bağırov 5 sutka həbs edilib. Vətəndaş bunu yaşadıqları ərazidə öz deyimi ilə desək, torpaq alverçilərinə qarşı çıxmaları ilə əlaqələndirir. Şikayətçi iddia edir ki, bu birbaşa Daşkəsən rayon icra hakimiyyətinin başçısı Əhəd Əbiyev tərəfindən tapşırılıb. O iddia edir ki, nəinki özü və Ruzi Bağırov, həmçinin Ruzi Bağırovun ailə üzvləri də əsasız olaraq cərimə ediliblər. Onun sözlərinə görə rayonda hətta məhkəmə də icra başçısının tapşırığı ilə çalışır. Təfərrüatlar video reportajda. Mən Daşkəsən rayon Xoşbulaq kənd sakini Məmmədzadə Sahib Mürvətovam. Biz Daşkəsən rayonunda, yəni bu torpaq alverçilərinə qarşı çıxdığımız üçün Ruzi Bağırov, Məmmədzadə Sahib Mürvətovam. Bizim hər ikimiz təhdid olunur. Daşkəsən rayon icra hakimiyyətinin başçısının göstərişinə əsasən biz ya şərlənməliyik, ya tutulmalıyıq. Daşkəsən rayonunda devletin onurğa sütunu olan məhkəmə matar işləndəsində işləyir. Əhəd abi zəng eləyir, göstəriş verir ki, Ruzi Bağırov məsəl 5 sütka həbs olur. Məlum hadisə, Ruzi Bağırovu şərləyərək 5 sütka bir dəfə həbs olur. Təzədən Ruzi Bağırovla sahib, Ruzinin atası Rasim bir dəfə bizə aparıb cərimə eləyirlər. Hərəmizə 50 manat. Ondan sonra ondan ürəkləri soymayıb, görürlər ki, yox, bu işlərdən biz geri durmuruq. Təzədən Ruzi'nin atasını, şəhidin atası Rafiq Bağırovu, Ruzi'nin qardaşı Bağırov Rusivi, Rasim Bağırovu, 5-ini aparıblar yalanla, üzə duranın birinin üzünə qoydular, aparıblar onları 500 manat bir dəfə ondan keçdi Ruzi Bağırovu, keçənki hadisələrdə Ruzi Bağırov burada iştirak eləmədiyi üçün, tapa bilmədikləri üçün, Ruzi'nin əmsi oğlu Arzu Bağırov, Sahib Məmməzadə, bir də qoy sırasında olan birinin adını səhv vermişdilər. Onu da. Bizi apardılar, həbs eləməliydilər. Cəhamatın əyəqə qalxması nəticəsində bizi hər birimizi 200 manatına cərim edirlər. Buna bir baxmaq lazımdır ki, bu devlət qanunundan idarə olunur, yoxsa Əhəd Əbiyevin göstərişlərindən idarə olunur. İndi o günləri intiqam adlı şəxs, hansı ki Daşkəsən rayonuna yox, prezidentin fərmanına əsasən getməlidir Laçın rayonuna. Prezidentin fərmanına qarşı çıxıb Seymur Əfəndiyev bu illəri bağlanılan müqavilə əsasında Seymur Əfəndiyev 70 min pul alaraq deyib ki, sana mən özüm qolbəylik eləyəcəm. Qolbəylərini yeritdi ora intiqamın kökü gələndə. Başları maskalı, əlləri dubinkalı. Cəhamata təhdid eləyirlər ki, əgər bir adam tərpənsə sizi bu dubinkalarla döydürüb qırdıracaq. Və dubinkaların hamısının şəkli var, başları maskalı. Biz burada nağayırız. Burada torpağımızı istəyirik, biz də yaşamaq istəyirik. Vətən müharibəsinə qalxanda gecə saat 2-də gəldirən Ruzi Bağırova apardılar. Getdi 3 ay vətənin keşiyində durdu. Amma hansı ki qaçdılar, gizləndilər, qanunu pavuskallar, pavuskalarını götürdülər, getdilər Əhəd Əbiyevin yanına, hərəsi 1000 manatdan verdi. Bu günləri bizə meydan oxuyurlar. Torpaq alverçiləri bizi cana yığıb, qoymurlar dolanmağa, qoymurlar yaşamağa.